pretty and young, but when the sun, putting your heart over everything. Qəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz, qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdəkilərə salam. Xoşdu halımız, sevinəkamımız, gülümüz etsin davam. Orduban çonfa, şərur sədərək, çalpız gözəldir, döyüşdür babək, kəzdim doyur. Hər vaxtınız xeyir olsun, dəyərli evdəkilərə salam verilişinin daimi tamaşaçıları. Bu günləri biz sizi hardan salamlayırıq? Naxçıvandan. Naxçıvandan, amma gəlmişik Sədərək rayonuna. Çünki Vüsal bizə dedi ki, Aytəkin, mən sizi o yerə aparacam ki, bax, həmin rayonda mən doğulub boya boşa çatmışam. Mənim üçün doğma bir yerdir, əzizlərimin olduğu bir yerdir. Bəli, dəyərli tamaşaçılar, bu günləri biz Naxçıvanda, Sədərək rayonunda Vüsal Əliyevin qonağıyıq. Mən sizə xoş gəldin deyirəm. Çox sağ ol. Buradan bütün Azərbaycana, Sədərəkdən salam deyirəm. Hamıya salam olsun. İnanıram ki, çox gözəl bir veriş olacaq. Həqiqətən Sədərək Azərbaycanın ucqar rayonlarından biridir. Döyüş rayonlarından biridir. Bəli. Mənim üçün çox xoşdur ki, siz buradasınız, sizinlə öz rayonumuzu tanış eləməyə şad olaram. Bizə də xoş olacaq. Vüsal, gəl bir mahnı ilə salamlayaq da tamaşaçıları. Unutmayın ki, bura vətəndir, gəliş gedişi yaman çətindir, qəhrəmandır hər balaca kəndi, mənim vətənim bu Naxçıvandır. Böyük vətənim Azərbaycandır. Bəli, biz Naxçıvandayıq. Getdik. Urduban çonfa, şərur sədərək, çalpız gözəldir, döyüşdür babək, kəzdim doymadım, məran sevərək, gözəl məkanım bu Naxçıvandır. Bu dəfə onlarla mahnının söz yazarı, bəstənin müəllifi Vüsal Əliyevin qonağıyıq. Burada doğulub boya başa çatan, ibtidai təhsilini bu yurtda alan qəhrəmanımız bu gün bizi də özü ilə birlikdə o illər aparacaq. Uzun illər ərzində televiziyalarda az görünsə də, radio dalğalarında az eşidilsə də, o, öz sevimli işindən heç vaxt ayrılmayıb. Yaradıcılığı ilə məşğul olub, mahnılar yazdırıb, albomlar hazırlayıb. Pərəstişkarları çoxdur. Onu insanlara sevdirən isə fərqli və təkrarlanmayan ifa tərzidir. Sən haradasan, kimdən soruşur? Vüsal Əliyev bizi bir vaxtlar təhsil aldığı orta məktəbə apardı. Məktəbin səliqə səhmanı başqa mövzu olsa da, diqqətimizdən yayınmadı. Müəllimləri ilə birgə uşaqlıq illərini xatırlayan sənətçi, şagirdlərlə də xatirələrini bölüşdü. Sədərək rayonunun bir saylı məktəbi. Vüsal Əliyevin təhsil aldığı məktəb. 11 il burada təhsil almışsan, Vüsal. Evet, evet.
83-cü ildə birinci sinifə burada başlamışam. 4-cü sinifə burada bitirdikdən sonra aha. Bakıda davam eləmişəm. Aha. Valideynləri də yəni Bakıda idi yoxsa? Yox. Bir gün direktorumuz dedi ki, bəs atana deyərsən ki, səhər müsabiqə var, səni aparsın. Yəni getdim orada müsabiqədən keçdim. Şərurda olan müsabiqədən sonra Naxçıvanda olan müsabiqənin vaxtı qeyd olundu. Orada da getdim, oradan keçə bilmədim. Sonra orada bizə bir müəllim ünvanı verdilər. Getdik, onunla danışdıq. Bir neçə ay hazırlaşandan sonra Bakıda imtihan verdim. Orada İncəsənət gimnaziyasına qəbul oldum. 5-ci sinifdən orada oxumağa başladım. İncəsənət gimnaziyasında. Onlar bir dənə qızları. Salam qızlar, necəsiniz? Neçənci sinifdə oxuyursan? Birinci. Birinci sinifdə neçə alırsan məktəbdə? 5 alırsan. Bəs sən? Sən deyəsən, dəftər tapmamısan, üzünü yazmısan. Hə? Elə oldu. Bacısız? Hə? İki bacısız? Bacısız? Hə? Qohumsuz? Hə? Yaxşı, sizə yaxşı yox. Salam müəllim, xoş gördük. Xoş gördük. Müəllimin olub misal? Hə, nə müəllimi? Azərbaycan dili ədəbiyyatı. Necə tələbə idi? Oxuyurdu gözəl, yoxsa gözəl. Mahnı oxuyurdu, dərs oxuyurdu? Gözəl oxuyurdu. Hər mahnı yox, ümumiyyətlə gözəl oxuyurdu. Bir də görürsünüz ki... Bütün fənləri aha. Çalışırdı əməlli başlı. Mehribançılığı ilə kollektivdə sevimli idi. İşte dilləri ömrümün ən şirin duygulu qayğısız günləri seyirli günləri ən təmiz arzulu günləri 35 ildən sonra Vüsal yenidən sinif otağına daxil olacaq. Görək hansı hisslər olacaq orada, hə? Çatdırıb sözümü deyə bilmədim, özü gəldi. Xoş gördük. Necəsiniz? Sağ olun, siz necəsiniz? Uşaqlar, sizə təqdim edeyim. Məktəbimizin məzunu Vüsal Əliyevi, mən belə bilirəm, hamınız tanıyırsınız. Çünki Azərbaycan televiziyasında, tez-tez televiziya ekranlarında, musiqi proqramlarında müğənni kimi fəaliyyət göstərən Vüsal Əliyev. Budur. Sizə dediklərim də bunlardan ibarətdir. Yəni, hər bir peşə gözəldir. Vüsal Əliyev burada məktəbdə oxuduğu dövrlərdə bütün fənlərdən 5 alırdı. Bütün fənlərdən, bütün bunlara baxmayaraq bir arzusu vardı. Ədəbiyyata olan həvəsi onu musiqiyə aparıb çıxartdı. Deyirəm, mənim həmişə Vüsaldan dərs soruşardınız. Bəlkə sizin üçün bir ifa etsin burada. Olar nöş olmur ki. Hansı ifasını istəyirsiniz Vüsal və hansı mahnısını bəyənirsiniz? Mahnısını oxusa belə gözəldir. Birinci uşaqları salamlayıram. Mən onlara arzu edirəm ki, həqiqətən hərəsi öz sahəsində elə böyük zirvələrə qalxsınlar ki, onlar da illər sonra öz oxuduqları məktəbləri yad eləsinlər, müəllimləri yad eləsinlər. Və müəllim də belə ürək dolusu danışsın. Mən buradan qeyd eləmək istəyirəm ki, 35 ildən sonra dünyasını dəyişmiş müəllimlərimiz var. Allah onlara qəni-qəni rəhmət eləsin. Amin. Buradan Zemfra müəlliməyə salam göndərirəm. İbtidai sinif müəlliməm. İlk mənə hərf yazmağı öyrədən bütün həyatda olan bütün müəllimlərə can sağlığı arzu edirəm. Müəllimlər həqiqətən müqəddəsdir. Allah onları həmişə qorusun. Bu gün hansısa bir yerə gəlməyimizdə onların çox böyük əziyyətləri var. Allah hamısına kömək olsun. Varsa sədərək gəlin deyək gülək, yoxsa sədərək yaşamaq nəyə yərək. Varsa sədərək gəlin deyək gülək, yoxsa sədərək yaşamaq nəyə yərək. Kalmışam yana yana yanana, kim yanacaq bu halıma yanana, quyuma yazıb alana yanana, ürək dəzmür ayrılama. Kalmışam yana yana yanana.
spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplend qalın, gözəl və uzun sov halda burulmuş iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey Seylonun F-boyu çaylarından hazırlanmışdır. Bu çayın özünə məxsus bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea zərif ilk 3 çay yarpağından istehsal olunmuş Seylonun F-boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir. Həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final hər zövqə uyğun çay. Ölkəmizin keyfiyyətli kəllə qəndə olan tələbatının qarşılanması məqsədi ilə 2011-ci ildən İmişli kəllə qənd fabrikində istehsal olunan Final kəllə qəndləri öz keyfiyyəti və dadı ilə rəqiblərindən seçilir. Final kəllə qəndləri öz yüksək keyfiyyəti, xoş görünüşü və münasib ölçüdə doğranmış və qablaşdırılmış formaları ilə qənd həvəskarlarının tələbatını ən yüksək səviyyədə ödəyir. Tam təbii və qatqısız şəkildə, həmçinin yüksək gigiyenik şərtlərə uyğun olaraq istehsal olunan Final kəllə qəndlərinin əsas keyfiyyət göstəricilərindən biri də onların bəmbəyaz olmasıdır. Bu isə Final kəllə qəndlərinin müasir texnologiya əsasında və yüksək keyfiyyətli xam malın emalı ilə əldə olunmasının əsas göstəricisidir. Final kəllə qəndləri hazırda daxili bazarda satışa verilməklə yanaşı, Orta Asiya, Rusiya, Yaxın Şərq, Gürcüstan və digər ölkələrə də ixrac olunur. Final kəllə qənd çeşidlərində istehlakçıları düşünərək rahat istifadəli qablaşdırmalar xüsusi olaraq nəzərə alınıb. Bu qəndlər içərisində qidaya uyğun qablaşdırmalarda müxtəlif kəllə qənd çeşidləri mövcuddur. Final kəllə qənd güvəndiyiniz ad, şirin dad. Bir dünya brendi olan İşbir Yataq Azərbaycanda artıq 2 ildir ki, fəaliyyətdədir. Sağlam onurğa üçün mütləq düzgün döşək seçilməlidir. Ağır iş gününün yorğunluğu, stres, əsəb, gərginlik. Ancaq İşbir döşəkləri sizə sağlam və rahat gecə vəd edir. İnsanların sağlamlığını düşünən İşbirin yeni çeşidləri ErgoPlus, Comfort və CoFlow Deluxe döşəkləri əsl relaksdır. Bircə dəfə bu döşəklərdə uzanmaq kifayətdir ki, sən demə mən indiyənəcə yatmamışam deyəsən. Mütəxəssislər polimer yaylı, viskoelastik ErgoPlus döşəklərini ağıllı yataq adlandırırlar. İnsan uzanan zaman döşək onun bədəninin formasını alır, beləcə də gecə boyu rahat yatır, səhər isə ağrısız və gümrah oyanır. Həkimlərdən, dava dərmanlardan uzaq olmaq istəyirsinizsə, İşbir yataqlarını seçməyiniz kifayətdir. Gəlin rahatlığı elə yerindəcə sınayın. Müştərilərini düşünən İşbir onlara tez kompüter vasitəsilə bədəninə uyğun döşəklər təklif edir. Bircə dəfə bu yataqda uzanan komfortun, lüksün nə olduğunu hiss edəcək. İşbir canının qədrini bilənlər üçün əsl tapıntıdır. İşbir ağıllı yataq, ağıllı insanlar üçün. Sağlam vücud, ağrısız həyat, uzun ömür. Budur İşbir yatağın şüarı. Akay və yaşıl çay ekstraklarından hazırlanmış 100% təbii Dulce Burn kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasına salır və sizi artıq çəkidən azad edir. Gün ərzində bir Dulce Burn kapsulası və siz artıq istədiyiniz, arzu etdiyiniz çəkiyə sahib olacaqsınız. Dulce Burn kapsulası yağ yandıran piyəridən arıqladıcı effektə sahibdir. Yaxşı nəticə əldə etmək üçün bir kapsula səhər tezdən, bir kapsula isə günortaya qədər qəbul edin. Ətraflı məlumat üçün apteklərə müraciət edə bilərsiniz.
Sifariş etmək üçün 012 929 nömrələrinə zəng edin. Çatdırılma pulsuzdur. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Sədərək rayonunun mədəniyyət evi ilə bağlı da Vüsal Əliyevin yaddaşında çox maraqlı hadisələr yer alıb. Onları xatırlamaq nə qədər xoşdursa, bir o qədər də duyğuludur. 85-ci il burada səhnədə oxumuşam, yəni bu mədəniyyətin açılışı idi 85-ci ildə. Mən də o aralar Şərur rayonunda müəllim yanına gedirdim, Bakıda imtihan vermək üçün. O proqramları hazırdı. Mən elə bir mahnı öyrətmişlər ki, bu açılışda gəldim, onu oxudum. Qəbul eləmədilər ki, yox, bunun yaşına uyğun deyib. Hazır mahnı idi ki, o romansdı. Mən də küstüm, getdim, ağladım, elədim. Oxumamışdım. Sonra amma yenə o səhnədə elə o illərdə oxumaq qismət oldu. Onda bir ana mahnısı oxumuşdum. Bəlkə gedək, bax, həmin o səhnəyə o ana mahnısını yenidən oxuyaq. Olar, olar. Anacan, mən sənə çox borcluyam çox. Borcundan çıxmaq üçün canımı verəm. Sən hər nə istəsən, yox demərəm, yox. Sən hər nə istəsən, yox demərəm, yox. Ürəyimi verərəm, canımı verərəm. Anacan, ana, qurbanam sana. Mehriban, ana, anacan, ana. Qurbanam sana, mehriban ana. Çox sağ ol, Vüsal. Vüsal Əliyev bir zamanlar müəllim işlədiyi bu musiqi məktəbini ziyarət etməyə bilməzdi. Şagirdlərin ifası ona çox geridə qalan illəri bir daha yaxın etdi. Salam, xoş gördük. Tanış eləyərdin müəllimlə bizi. Bunlar hamısı bizim vaxtı ilə müəllim yoldaşlarım olub. Mən də bir il, il yarım burada işləmişəm. İsmail əmi deyirəm ona, müəllim yoldaşım olsa da. Zamini tanışsınız. Küçük məktəbimizin direktorudur. Sağ olun, əlim deyim. Uşaqlar da gənc musiqiçilərdir, hansı ki, ola bilsin ki, gələcəyimizin ən populyar musiqiçilərindən oldular. Xoş gördük sizi uşaqlar. Bunlar hamısı maşallah müsabiqələrdə iştirak edib, üçüncü yeri tutublar, diplom aldılar. Gəzməklə bitməyən gözəl yerlər bu gün düşmənlə həmsərhəd olan Sədərəyi onlara gözdağına çevirib. Heydərabad rayonu da yeni salınan qəsəbələrdəndir. Ümumiyyətlə, görülən bütün işlər Sədərəyi olduqca gözəlləşdirib.
Bəli, biz hal-hazırda gəlmişik. Ulu öndərimizin adını daşıyan Heydrabad qəsəbəsindəyik. Sədərəyin, demək, bəli, qəsəbəsidir. Vüsal, ümumiyyətlə gələndə yəqin ki, Sədərəyi deyirik, qarış-qarış gəzirdi. Əlbəttə ki, çünki az öncə də qeyd elədim, göstərməyə gərək yoxdur. Bura Sədərəyin, demək olar ki, ən son keçididir. Yəni, buradan sonra mənfur qonşularımızın sayəsində, ulumlarımızın adına park da var, orada uşaqlar oynayır da. Yəni, həyat elə normal səviyyədə davam eləyir ki, sanki Bakının hansısa bir rayonundadır. Yəni, fərqi yoxdur ki, burada hər an hər şey ola bilər. Bəli, bax, bu qəsəbədə ulu öndərimizin adını daşıyan Heydrabad qəsəbəsində ayrı məktəb var, uşaqlar üçün park var, müəyyən yaşayış evləri var, bağça var. Demək olar ki, bəli, bütün idarələr bax, bu mərkəzdə yerləşibdir. İnsanlarımızın rahatlığı üçün hər bir şərait qurulub və hər kəs çox rahatcasına bax, burada yaşayırlar. İnşallah mart ayında da elə bu həmin Heydrəliyev parkında gözəl bir, böyük bir konsert eləmək istəyirik ki, səsi qoyu düşmənlərimizin bağrını patlatdı. İnşallah. Rayonda bizi Vüsal Əliyevin doğmaları qarşılayır. Həyat yoldaşını çox tez itirən qəhrəmanımızın atası ikinci həyat yoldaşı ilə indi bu evdə yaşayır. Neçə illərdir bu evdə yaşamışsan? Burada bizim yox, bizim əsas evimiz yuxarı kəndin yuxarısında olur. Bu demək ki, olar ki, təzədir belə. Burada kim yaşayır? Atam yaşayır burada. Tək o, yaşayır? Yoldaşı ilə yaşayır. Amma o yuxarı evdə, o dədəbəb evimizdə balaca qardaşım qalır. Balaca qardaşım. Aha, lap yaxşı. Salam, xoş gördük sizi də. Xoş gördük. Tural balaca qardaşımdır. Xoş gördük. Aha. Vüsal mənim adaşım, bacımın qızının yoldaşıdır. Aha, xoş gördük. Məhəmmədi də hamı tanıyır. Bir çox müğənnidən çox efirə çıxır. Məhəmməd burada yaşayır, yoxsa o başqa? Məhəmməd Naxçıvanda oxuyur. Aha. Dördüncü kursda oxuyur. Orada uşaq tələbə yoldaşları ilə qalırlar, amma altı bazarı... Aha. Ordubada da nənəsi bu vasiləcədir, hərdən burada gəlir. Burada benim. Gəlir. Aha, fərq yoxdur da Məhəmməd, hə? Darıxmırsan burada? Yox. Hə, yaxşıdır, sənə xoşdur burada, nənə, baba yanda. Alışmışam. 4 ildə buradayım da, alışmışam. Hə, Allah can sağlığı versin. Misal atandır, hə? Xoş gördük, Səməd müəllim, necəsiniz? Çox sağ olun, yaxşı olun. Bu günləri Vüsal gətirmişdi sizə qonaq, həm ziyarət, həm ticarət. Dedik, gələk həm sizi çəkək, həm də bir Vüsalın üzünü görün. Sağ olun, çox tez-tez gəlir. Yox, tez-tez gəlir. Hə, neçə gündür? Neçə gündür görmürsünüz? Olar da, bir həftə olar. Bir həftədir. Maşallah, tez-tez gəlib gedirsən də. Qonaq qəbul edirsiniz. Buyurun. Bəylər, bizim gözəl sinifatı rifatçısı. Onun haqqında inşallah musiqilərimiz davam eləyəndə o haqqda geniş danışacağım. Bu mənim bibimdir, Cavahir. Hə, salam Cavahir bibi, necəsiz? Xoş gördük. Bibi nə vaxtı görmür heç qardaş oğlunu? Bibimi axırıcı dəfə İstanbulda görmüşəm, İstanbulda orada şəkildə çəkib paylaşmışdı. Hə, nə yaxşı geçmişdiniz, gəzməyə? Mən? Qızlarım oradadır, qızlarımın yanındayım. Hə, İstanbuldadır. Hə, 3 qızım var orada. Maşallah, onda siz darıxmazsınız, ha? Yox, darıxmıram, siz sağ olun. Neçə günlə bir İstanbuldasınız? Gedəndə bir 5-6 ay qalıram, gələn bir 5-6 ay da burada qalıram. Aha, oğul var burada? 3 qız oradadır, 3 oğul da buradadır. Ay, maşallah, maşallah. 3 əvim oradadır, 3 əvim buradadır. Onda ilin yarım ayı oradasınız, 6 ay orada, 6 ay burada. El olur 4 ay. Hansı yaxşı baxır, bibi? Hansılar, oğlanlar yaxşı baxır, qızlar? Hamısı birdir. Hamısı birdir. Mən Allahımla çox razıyam ki, Allah mənə verdiyi evladları belə nətərdir, mehriban verib da. Mehriban verib. Görürsünüz, Səməd müəllimə də belə bir gözəl oğul verib. Qardaşları da, mənim qardaşlarım da, qardaşım oğlanları da. Hamısı mənə mehribandır. Deyirəm ki, bayaq qeyd edirəm, deyir ki, maşallah Vüsal elə bir həftədən bir gəlir, hə, Sədərəkdən. Tez-tez gəlir. 3 oğlunuz var, 1 qızınız. Bəli. Sal yaxşı belə baxır sizə, görün baxım eləyir. Əlbəttə baxır, baxmalı da borcudur. Çoxu bizə görün baxımdır. Hə? Hə?
Salam, xoş gördük sizi. Gəlin sizinlə də tanış olaq. Təqdim edəm sağ xanımı. Dedim kimi 19 ildir bizim əziyyətimizi çəkir. Atamın qulluğunda durur. Allah ondan razı olsun. Balaca bacımı böyüdüb. Allah ona kömək olsun. Amin. Bu gün də əziyyətimizi çəkir. İndi yəqin ki, nələrsə hazırlayıb bizə. Aha. Allah verəndən. Sədərəhlidir xanım. Əsmər xanım, hə? Əsmər xanım. Sədərəhlisiniz siz də. Allah sizə də can sağlığı versin. Nə hazırlamısınız bu gün qonaqlara, Vüsalın qonaqlarına? Yaman burada piş-düşlər var, ha. Görüm nə tər qonaqlıq verəcəklər bizə Sədərəhdə. Bəh-bəh. Nə dolmasıdır bu yarpaq? Ay, bəh-bəh. Buğlama. Bozartma yoxsa nə deyirsiniz Vüsal? Buğlama deyirik. Buğlama, hə? Bax, mən maraqlıdır ki, kələm dolması. Dolmadan boluq. Yeməklərin dadlı olduğu elə səliqəsindən bəllidir. Əllərinizə sağlıq deyib bu ləzzətli təamları dadmaqdan başqa bir çarəmiz qalmır. Amma biz əliboş gəlməmişik. Bizim final çayımız var. Yəqin siz evdə də bu çaydan istifadə edirsiniz, hə? Və final qəndimiz var. Və təbii ki, artıq yeyib içəndən sonra biz çay içərik üstündən. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplend, qalın, gözəl və uzun sov halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F-boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F-boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Bir dünya brendi olan İşbir Yataq Azərbaycanda artıq 2 ildir ki, fəaliyyətdədir. Sağlam onurğa üçün mütləq düzgün döşək seçilməlidir. Ağır iş gününün yorğunluğu, stres, əsəb, gərginlik. Ancaq İşbir döşəkləri sizə sağlam və rahat gecə vəd edir. İnsanların sağlamlığını düşünən İşbirin yeni çeşidləri ErgoPlus, Comfort və CoFlow Deluxe döşəkləri əsl relaksdır. Bircə dəfə bu döşəklərdə uzanmaq kifayətdir ki, sən demə mən indiyənəcə yatmamışam deyəsən. Mütəxəssislər polimer yaylı, viskoelastik ErgoPlus döşəklərini ağıllı yataq adlandırırlar. İnsan uzanan zaman döşək onun bədəninin formasını alır, beləcə də gecə boyu rahat yatır, səhər isə ağrısız və gümrah oyanır. Həkimlərdən, dava dərmanlardan uzaq olmaq istəyirsinizsə, İşbir yataqlarını seçməyiniz kifayətdir. Gəlin rahatlığı elə yerindəcə sınayın. Müştərilərini düşünən İşbir onlara tez kompüter vasitəsilə bədəninə uyğun döşəklər təklif edir. Bircə dəfə bu yataqda uzanan komfortun, lüksün nə olduğunu hiss edəcək. İşbir canının qədrini bilənlər üçün əsl tapıntıdır. İşbir, ağıllı yataq, ağıllı insanlar üçün. Sağlam vücud, ağrısız həyat, uzun ömür. Budur İşbir yatağın şüarı. Çirkli ətraf mühit, zəhərli hava.
Gündəlik qəbul etdiyimiz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli Dulci Detox qaraciyərinizi etibarlı müdafiəsini təmin edir, bədəninizi toksinlərdən təmizləyir, yumraqlıq hissini artırır və bədəndəki şişkinliyi azaldır. Ətraflı məlumat üçün apteklərə, sifariş üçün 012-929 nömrəsinə müraciət edin. Çatdırılma pulsuzdur. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Dalmışam yana yana yanana, kim yanacaq bu halıma yanana, quyuma yazıb alana yanana, ürəkdə əzmür ayrılığa. Qalmışam yana yana yanana. Misal qardaşlar, üçü də buradadır. Hə, Səməd müəllim, maşallah. Üç oğul atası, göz dəyməsin, Allah sizə can sağlığı versin. Böyük qardaşındır, hə? Nazim böyük qardaşımdır, məndən 4 yaş böyükdür. Tural balaca qardaşımdır, o məndən 10 yaş balacadır. Məhəmməd də bəllidir. Məhəmməd də plaq balaca qardaşımdır. Zamin də sağ olsun, bayaqdan bax bizlə bir yerdə, Sədərəkdə bizi elə müəyyən məkanlar var ki, ha, bəli, orada bizi qarşıladı, var olsun, bizi gəzdirir. Eyni zamanda da eşitdiyimə görə Sədərək rayonunun sevilən ifaçılarından, müğənnilərindən. Bəli, bəli. Zaminin də səsini birazdan eşidərik, inşallah. Amma bayaq bibi də dedi, Səməd əmi də əyləşib artıq orada. İstəyir ki, bir Vüsaldan bir mahnı ifa eşidək. Eyni zamanda, səhv etməmsən, Məhəmmədin də nəsə bir xüsusi hazırlığı, sürprizi var tamaşaçılara. Gəlin əyləşək, Vüsalın ifasını dinləyək bir yerdə. Sən haradasan, kimdən soruşur? Kimdən soruşur, kimdən soruşur? Sənsizliklə necə vuruşur, necə vuruşur, necə vuruşur? Sən haradasan, kimdən soruşur, kimdən soruşur, kimdən soruşur? Sənsizliklə necə vuruşum, necə vuruşum, necə vuruşum? Thank you.
vətən biri Olu kəndimizin qanlı səncəri Baxmaya millətimin yiğidləri Qoymadı düşməni gələ idəli Bilək zəkamızı bizim təndiri Olu kəndimizin qanlı səncəri Baxmaya millətimin yiğidləri Qoymadı düşməni gələ idəli Yaşam yaşa sədərək Dünya varsa yaşamalısa Yaşam yaşa sədərək Varsa sədərək gəlin deyək külək Yoxsa sədərək yaşamaq nəyə gərək Varsa sədərək gəlin deyək külək Yoxsa sədərək yaşamaq nəyə gərək Varsa sədərək Yaşamaq nəyə gərək Varsa sədərək Gəlin deyək külək Yoxsa sədərək Yaşamaq nəyə gərək Çox sağ olun Dünya başlamışsın Çox sağ olun, Vüsal Elə yeri gəlmişkən sədərəyə aid bir gözəl mahnı da ifa etdi. Sədərəkdədirsə, Vüsal, sədərəyə aid mütləq bir gözəl ifa olmalıdır. Niyə rəqs etmədilər? Bilmirəm, yəni mən... Eşitdiyimə, bildiyimə görə indi yalanın düzünü papam özü bilər. Mən bildiyimə görə o indiyə qədər hələ qol qaldırıb oynamayıb, 70 yaşında təzə adam. Aha, maraqlı deyə, Səməd əmdən bir soruşaq görək, niyə rəqs etməyib? Mən maraqlıdır ki, səbəbi nədir? Elə şeyim olar ki, nə, oğlun toyunda rəqs etməyəsən, qızın toyunda rəqs etməyəsən, bir dostun, tanışın toyunda rəqs etməyəsən? Nəsə, əvvəl mən elə uşaq vaxtlarından oynamamışıq. Heç qol qaldırıb rəqs etmirəm. Bir dəfə də olsun. Bir dəfə də olsun qol qaldırıb. Səbəb nədir bəs? Nəsə, xoşlamamışam bu oynamağı. Rəqs etməyi. Bəli. Bir siz də görməmişsiniz heç qardaşınızın rəqs eləməyini? Görməmişim. Niyə? Siz qəşək rəqs eləyərsiniz, inanıram. Yox, mən də. Ha? Mən. Siz də rəqs eləyirsiniz. Allah sizə can sağlığı versin, amma əslində çox az hallarda olur ki, belə rəqs etməyəsən. Yəqin bu da Səməd əmrinin öz seçimidir. Bəlkə zamindən bir ifa eşidək, onda nənə rəqs eləyər, hə, bibi? Atası oynamasa da, amma bibini rəqs etdirə bildik. Bibi, bibi can, bibi bibi can, ay bibi cansın sesin, el el üstü koy sesin, ay bibi cansın sesin, el el üstü koy sesin, hela yakıp başına olursan zavul bibi, hela yakıp başına olursan zavul bibi, bibi can.
Həyat ağlattı məni, yenə gülmək istədim. Unudub dərdi gəmi, sənə gəlmək istədim. Həyat ağlattı məni, yenə gülmək istədim. Unudub dərdi gəmi, sənə gəlmək istədim. Eşid ey nazlı qəmər, məni sevsən sənə yər. Bilirəm zərrə qədər, kədərim qalmayacaq. Hamının sevdiyi var, məni sevsən nə olar? Öləcəm sevgili yar, xəbərin olmayacaq. Məndən ayrılma gülüm, sənə çatmır ki əlim. Dərdini danış bilim, nədir dərdin gözəlim? Məndən ayrılma gülüm, sənə çatmır ki əlim. Dərdini danış bilim, nədir dərdin gözəlim? Eşid ey nazlı qəmər, məni sevsən sənə yər. Bilirəm zərrə qədər, kədərim qalmayacaq. Hamının sevdiyi var, məni sevsən nə olar? Öləcəm sevgili yar, xəbərin olmayacaq. Çox sağ ol Məhəmməd, təşəkkürlər, nə gözəldi. Səməd müəllim öz oğlunu dinlədi, Vüsal da öz oğlunu dinlədi. Bizə xoş oldu. Ya bilirik artıq bir neçə efirdə artıq Məhəmmədin də ifalarını eşitmişik. Sənə də uğurlar arzu edirik. Biz gözəl musiqiləri dinlədik. Növbəti gedəcəyimiz məkan haradır? Bax bunu birazdan biz axıra qədər izləyib biləcəksiniz. Qalmışam yana-yana. Anasının məzarını ziyarətə gələn Vüsal Əliyev onu vaxtsız itirdiyini deyir. Xatirələrlə dolub daşan yaddaşını vərəqlədikcə nə isə deyib, nə isə unudacağından ehtiyat edir. Ana ruhu qarşısında ürəyində olan ən isti sözü dilə gətirməyin nə qədər çətin olduğunu anlamamış deyilik. Qalmışam yana-yana, gəl anam, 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 kim yanacaq bu adama, gəl anam. Allah rəhmət eləsin. Bəndən zəhmət. Bayaq Səməd müəllim də qeyd elədi, qızınız da rəhmətə gedib də. Neçə yaş var idi rəhmətə gedib? 19 yaş var idi. Ailəli idi? Bəli, ailəli idi. Bir evladı da var idi. Bir qız evladı var idi. Birdən birə rəhmətə getdi yoxsa? Deməli, sərətdə o hadisələrdir, 90-cı ildə hadisələrdir. Olanda o hamiləli idi, toplar bu kəndə töküləndə. Onda çığırdı, başını tutdu, o vaxtında deməli, kırmızı qan başa qırmızı qan yemədi. Allah rəhmət eləsin. Çünki hər dəfə, Vüsal, hər efirdə olanda da, hər proqramda olanda da mütləq anasından böyük xatirələr var. Hansı ki, bax, o xatirələri yad eləyir. Çünki dəfələrlə biz ötən verilişimizdə də bunu qeyd eləmişdik ki, yəni, Vüsalın anası necə rəhmətə gedib, hə, Vüsal? Düzdür, onu demək... Bu son vaxtla çox vurğuluyuram ki, yəni sənətimin 20 ilidi, onunla yanaşı mənim anamın rəhmətə getdiyi də 20 ilidi. Elə biz bunu açıqlayaq, elə bizim bura gəlişimizin bir səbəbi də var ki, Vüsalın həmi sənət yaradıcılığının 20 illiyidi, həmi Allah rəhmət eləsin Rəfiqə xanımın ölümündən 20 il keçir və bu 20 illiklər artıq bir yubiley halını alıb. Elədir, yəni... O baxımdan üzr istəyirəm, yəni böyük oğlunda 20 yaşı bu il tamam oldu, onda da bir 20 il var. Çox təəssüflər olsun ki, yəni bu 20 ildə mənim sənətimin başlarkən onun həyatı bitdi. Yəni ən böyük arzuydu mən müğənnə olum, sevilim, tanınım, belə-belə düzdür. Onların hamısı oldu, amma təəssüflər olsun ki, biz bugün onu burada yad edirik. Allah rəhmət eləsin, qəbrin nuruna da olsun. Amma əslində, doğrudan da Vüsal, sən çox güclü bir insansan. Həmi cavan bir bacını itirmisən, həmi cavan həyat yoldaşını itirmisən, həmi ananı itirmisən. Doğrudan da çox güclü insansan ki, hansı ki, bax, bu ağrı acılara qalib gəlmisən, artıq bu zirvədəsən. Allah şükür olsun, yəni bizə verilən əsas o səbirdir, o da Allahdandır. Allah cəmi ağır içi verənlərə Allah səbir versin. Biz kimi ki, yəni həyat budur, əsas odur ki, onun arzusu nə idisə, mən o yolda gedirəm ki, ən azından ruhunu şad eləmiş olaram. Bu ana mahnısını mən oxuyuram, onun axırında sözlər var, həmişə sözlər deyilir ki, gecələri yatmayan
ağırlara qatlanan, arzusuna çatmayan, mənim mehriban anam, mənim qayğı çəkənam. O sözlər burada qeyd olunubdur. Qalmışam yana yana, gəl anam, anam, anam. Kim yanacaq bu adama, gəl anam, anam, anam. Qıyma yazıq balana, gəl anam, anam, anam. Ürək dözmür ayrılığa. Naxçıvana gəlib, Naxçıvan daş dövrü abidələri içərisində ən məşhur olan Əsabi Kəfi ziyarət etmədən dönmək mümkün deyil. Yekunda isə təbii ki, müqəddəs bir yerdə yekunlaşdırmaq istədik. Hər kəs Naxçıvana gələndə ilk öncə mən inanıram ki, bax bu məkana gəlirlər. Həqiqətən də. Necə həyəcanla bura gəldik ki, hava qaralmadan bura çataq, heç olmasa sağollaşmanı burada eləyək ki, yəni burada həqiqətən gələndə hiss edirsən ki, insanın ruhunda bir yüngüllük, bir rahatlıq olur. Allaha qurban olum, dönüş yerimiz onadır. Nə iş görsək də əsas olanı odur ki, bu tərəfi yaddan çıxartmayaq. Allah hamımızın işinə uğurlar versin. Bir daha mən sizə təşəkkür edirəm o dəyəri vaxtınızı ayırdığı üçün sizə, komandanıza, Xəzər ailəsinə. Biz sizə təşəkkür edirik, Vüsal. Çox sağ olun. Zaminə təşəkkür edirik. Bu günləri bax bizə doğrudan da sözün əsl mənasında dəstək oldu. Bizim bələ, əziyyətimizi, bəli, bizim əziyyətimizi çəkdi. Çox sağ ol Zamin. Sağ ol. Var ol. Çox sağ ol. Nə yaxşı ki sizi kimi dostlar var, hansı ki Naxçıvanda doğrudan da belə müəyyən məqamlarda bizə dəstək olur. Ümumiyyətlə dəstəyi olan hər kəsə təşəkkür edirik və Əli qardaşımıza minnətdarlığımızı bildiririk. Bəli, olmasa da ürəyi bilirəm ki bizimlə döyünür. İnşallah bilmirəm, hansısa çəkilişdə qismət olar, ondan bir yerdə gələrik. Biz onu həqiqətən çox istəyirik. Bəli, dəyərli tamaşaçılar, biz bugün sizə Naxçıvandan evdəkilərə salam dedik. Növbət dəfə bizi harda görəcəksiniz, sizi hardan, kimlə salamlayacaq? Bax, evdəkilərə salamı izləyib biləcəksiniz. Sağ olun! Bugün xüsusilə orta nəslin yaxşı xatırladığı bir sənətçinin, Vüsal Əliyevin doğma yurdu Sədərəydən sizə salam dedik. İsti ata ocağının qapılarını üzümüzə açan qəhrəmanımızın planları çoxdur. Səsinə çox güvənir. Güvənəcəyin nəsə varsa, deməli, davam etməyə dəyər.